Salam hər kəsə, bugün sizinlə print məsələlərinin həllinə baxacaq. İlk olaraq print məsələlərində önəmli hissələri qeyd eləyək və sonra da bəzi məsələlərin həllinə baxaq. Print məsələlərində bizim üçün önəmli olan bir neçə hissəmiz var. Məsələn, sizə belə bir print şəkli veriləcək və sizdən bu sənədin və neçə vərəqin çap olunacağını soruşa bilər və başqa bir neçə suallar soruşa bilər. İlk olaraq bizə önəmli olan hissəmiz burada neçə dənə nüsxənin olmasıdır. Burada qeyd eləyək, məsələn, neçə kopyanın olmasıdır. İkinci bizə lazım olacaq hissə bu settings bölməsində yerləşən, baxın, bu hissə bizə vacib olan hissələrdir. Yəni, neçə dənə səhifəmin çap olunması. Burada bir neçə dənə hal ola bilər. Gəlin, biz o halları qeyd eləyək. Məsələn, burada qeyd eləyirəm. Burada hal-hazırda bizə yazılıb print custom range. Print custom range. Burada mən qeyd edirəm, siz də qeyd edin. Custom range. Düzdür. Bu nə deməkdir? Yəni, seçilmiş hissələri çap et. Seçilmiş hissələri çap et. Burada gördüyünüz kimi səhifə hissəsində, məsələn, hər hansı bir sənədim var, neçə səhifəliksə bir sənədim var. Yalnız mən oradan bəzi səhifələri çıxartmaq istəyirəm. Yəni, qeyd etmişəm ki, 1-ci, 3-cü, 5-ci, 7, 9, 11 və 14-cü səhifələri çap etmək istəyirəm. Digər səhifələr mənə lazım deyil. Yalnız hansı səhifələr çıxarılacaq? Yalnız bu seçilmiş səhifələr çıxarılacaq. Sonra başqa bir halım ola bilər burada. İkinci hal ola bilər ki, print all page. Print all pages. Yəni, bütün səhifələri çıxart. Bu bütün səhifələri çıxartmada da bir neçə dənə hal mövcud ola bilər. Yəni, print all pages, yəni ola bilər entire document. Yəni, bütün vərəqləri çıxart. Ola bilər ki, odd pages. Yəni, bütün sənədimdə yalnız tək olan səhifələri çıxart. Odd yazılıbsa, bütün səhifəmdə tək olan, bütün sənədindəki tək olan səhifələri çıxaracaq. Even yazsa, bütün sənədindəki cüt səhifələri çıxaracaq. Bütün sənədindəki cüt səhifələri çıxaracaq. Məsələn, tutaq ki, sizə verilib 20 səhifəlik bir sənədiniz var və print only odd pages. Əgər belə yazsa, 20 səhifəlik sənədin yalnız tək səhifələrini çıxaracaqsınız. Əgər 20 səhifəlik sənədiniz varsa, onu tək səhifələrdir, onu isə cüt səhifələr olacaq. Bu bizim oldu digər halımız. Başqa necə bir hal ola bilər? Ola bilər ki, print current page. Current page. Yəni, cari kursorumuzun dayandığı səhifəni çap et. Cari şəkildə bir dənə kursorumuz olduğu üçün kursorumuz yalnız bir səhifədə dayana bilər. Yəni, çap olanda yalnız bizdən bir səhifənin çapını soruşa bilər. Bu bizim buradakı ola biləcək hallarımız idi. Bu hallarda bizə verilə bilər. Digər bir hissəmiz, bizə vacib olan hissə hansı hissə olacaq? Gəlin, indi ona baxaq. Bizim lazım olacaq üçüncü hissəmiz, baxın, bu hissə olacaq. Yazılıb ki, burada print one-sided. Yəni, sənədimi səhifələrin bir üzlü çap et. Bir üzlü çap. Məsələn, fərdi çıxardanda, kurs işi yazanda çıxardanda, yenə siz bir üzlü çıxartırırsınız. Ya da ki, burada başqa bir hal ola bilər. Print both sides. Yəni, sənədimi iki üzlü çıxart. İki üzlü çıxart. Deməli, burada ya one side ola bilər, ya da both side ola bilər. Əgər one side yazılıbsa, deməkdir ki, mən bir sənədimi yalnız bir üzündə çap edə bilərəm. Both side olsa, hər iki üzündə çap edə bilərəm. Sonra mənə vacib olacaq digər dördüncü bir hissəm də var. Dördüncü hissəm nə olacaq? Bu hissəyə baxacağım. Mənim bir səhifəmdə neçə dənə səhifə çap olunsun. Bu necə ola bilər? Məsələn, bir səhifədə bir səhifə çap oluna bilər. Bir səhifədə 2 səhifə çap oluna bilər. Bir səhifədə 4, 6, 8, 16 səhifə çap oluna bilər. Maksimum bir səhifədə 16 səhifə çap oluna bilər. Deməli, indi hal-hazırda mən öz mənə verilmiş print məsələsinə diqqət edəcəm. Baxaq görə burada bizdən nə istəyir. Deyir ki, sənəd şəkildəki kimi çapa vurulmuşdur. Çap üçün neçə vərəq lazımdır? Neçə çap vərəqi lazımdır? İndi ilk olaraq mənim seçilmiş səhifələrimə baxmalıyam. Baxıram, burada print custom range, yəni seçilmiş səhifələri çap et deyir. Hansı səhifələrim seçilib? 1, burada vergüllə ayrılıbsa, deməli, sadəcə məsələn 1-i, 3-ü, 5-i, 7-i, 9-u, 11-i və 14-ü səhifələri çap etməyimi istəyir. Neçə dənə səhifəm var burada? Baxıram, 1, 2, 3, 4, 5, 6, 7. Deməli, mənim 7 dənə səhifəm var. 7 səhifə. Və deyir ki, bu 7 səhifəni indi baxıram ikinci mənə lazım olan hissəyə. Bir üzdə çap et. Yalnız bir üzdə çıxarılacaq. Düzdür, bir üzdə çap edəcəyik. Aha,
Çox gözəl. İndi baxıram, düşürəm aşağı. Bir səhifəmdə yalnız bir səhifə çap olunsun. Düzdür. Deməli, mənə neçə səhifə lazımdır? Cəmi bütün bir nəfər üçün mənə 7 səhifə lazımdır ki, mən bu sənədi səhifələrini çıxara bilim. Və mən neçə nəfər üçün çıxartmalıyam bu kopyanı? Bu 7 səhifəni neçə nəfər üçün çıxartmalıyam? 2 nəfər üçün çıxartacağım. 7-ni vuracağım 2-yə, olacaq 14. Deməli, mənim bu sənəd şəkildəki kimi çapaya vurulmuşdur. Çap üçün neçə vərəq lazım olacaq? 14 vərəq lazım olacaq. Bu qədər sadə. İndi bir digər print məsələsinə baxaq. Başqa bir hallara da baxaq. Məsələn, baxıram 226-cı test tapşırığına. Burada bizə verilib ki, 40 səhifəlik sənəd aşağıdakı kimi çapa verilmişdir. Çap üçün neçə vərəq lazımdır? Baxıram. Baxın, önəmli hissələrim hansılar idi? Birinci bu hissə var idi. Bu hissəyə baxmalıydım. Sonra bu hissəyə baxmalıydım. Və sonda bu hissəyə baxmalıydım. Düzdür, daha doğrusu sonda kopya hissəsinə baxacaq. Yenə də qeyd etdim. Deməli, deyək ki, print all pages. Bütün səhifələri çap et. Amma burada qeyd edeyim. All pages only. Yəni, sənədindəki yalnız tək səhifələri çap et. Mənim 40 səhifəlik sənədim varsa, deməli, bunun 20-si tək səhifələrdir, 20-si isə cüt səhifələr olacaq. Deməli, mən neçə səhifə lazımdır mənə? 20 səhifəni çıxaracağım. Yalnız tək olan 20 səhifəni çıxaracağım. Bura qeyd edirəm 20 səhifə. Düzdür. Sonra deyir ki, bir üzdə çap et. Yəni, bir üzümdə çap olsun, bir üzü isə boş qalsın. Düzdür. Deməli, hələ də mənə 20 vərəq lazımdır. Amma burada qeyd edib ki, mənim bir üzümdə 2 dənə səhifə çap olunsun. Bir üzündə 2 səhifə çap olunursa, bu 20 səhifənin mən çap etmək üçün mənə neçə dənə vərəq lazımdır? 10 dənə vərəq lazım olacaq ki, çünki birində ikisi çap olunacağı üçün mənə 10 dənə vərəq lazımdır ki, sənədimi çap edə bilim. Deməli, cəmi mənə neçə dənə vərəq lazım olacaq? 10 vərəq. Bir nəfər üçün 10 vərəq lazım olacaq. Bəs məndən neçə nəfər üçün kopya istəyir? 5 nəfər üçün kopya istəyir. Ona görə də mən bu 10-u vuracağım 5-ə. Olacaq neçə? 50. Cəmi mənə bu 40 səhifəlik sənəddə çapa verilib. Çap üçün neçə vərəq lazım olacaq? 50 vərəq lazım olacaq. Aha, bu da oldu mənim digər print məsələm. Başqa birinə də baxaq. Məsələn, 227-ci məsələyə baxaq. Aha, yenə bizə verilib, sənəd şəkildəki kimi çapa verilmişdir. Neçə çap vərəqi lazımdır? Baxıram, only print the current page. Baxın, only print the current page. Bayaq yazdığım hallardan biri. Yəni, deyir ki, kursorum hansı səhifədədirsə, yalnız o səhifəni çıxar. Yəni, neçə səhifə? Bir səhifə. Burada qeyd edib ki, print one side. Yalnız bir üzdə çap olunsun. Yalnız bir üzdə çap olunsun. Və bir səhifədə neçə səhifə çap olunsun? Bir səhifədə yalnız bir səhifə çap olunsun. Deməli, mənə neçə, bir nəfər üçün neçə vərəq lazımdır bu sənədə çap etmək üçün? Yalnız bir vərəq lazımdır. Və mən bu sənədi neçə nəfər üçün çıxartmalıyam? 5 nəfər üçün çıxartmalıyam. Ona görə də nə edəcəm? 1 vuracağım 5-ə və cəmi mənə 5 vərəq lazım olacaq. Sonra baxıram bu bir məsələmizə. Deyir ki, 30 səhifəlik sənəd şəkildəki kimi çapa verilmişdir. Çap üçün neçə vərəq lazımdır? Baxıram. Birinci baxaq bura. Deyir ki, print all pages. Entire document. Baxırsınız, bu hissəyə fikir verirsiniz. Yəni, demək istəyir ki, 30 səhifəm var. Bu 30 səhifənin hər birini mən çıxartmalıyam. Hamısını çıxart, deyir. Sonra baxacağım ikinci hissəmə. İkinci hissədə deyir ki, print one side. Bir üzlü çap et. Bu sənədi bir üzlü çap et. Bir üzlü də çap olsun, bir üzlü boş olsun. Sonra baxıram və bir səhifədə 16 səhifə çap olunsun. Bir səhifədə 16 səhifə çap olunsun. Baxıram, bir üzdə çıxaracağım üçün. Tutaq ki, bu mənim bir vərəqimdir. Düzdür. Bir vərəqimdə 16-sı yerləşdi. 30-un 16-sı yerləşdi. Neçəsi qaldı? Qaldı 14-ü. Düzdür. Bu 14-ü üçün də digər bir vərəqi sərf edəcəm. Düzdür. Bir səhifədə 16-sı çap olundu. Qaldı 14-ü. 14-ü də burada çap olunacaq. Cəmi mən 30 səhifə üçün neçə dənə vərəq istifadə elədim? 2 dənə vərəq istifadə elədim. 16-sı bir səhifədə bir üzdə çap olundu, 14-ü də bir üzdə çap olundu. Mən bunu baxıram, neçə nəfər üçün çıxardıram? 4 nəfər üçün çıxardıram. 2 vərəq lazımdır mənə. 2 vərəqi 4 nəfər üçün çıxartdığım üçün 2-ni vuracağım. 4-ə eləyəcək 8.
Deməli, mənim cavabım olacaq 8. Sonra baxaq, başqa nə məsələlər var burada. Buna da baxaq. Deyir ki, sənəd şəkildəki kimi çapa göndərilmişdir. Çap üçün neçə vərəq lazımdır? Aha, baxıram, yenə burada seçilmiş vərəqlərim var. Custom range, düzdür. Neyəcəyim? Burada yazılıb 2-dən 12-yə. 2-dən 12-yə qədər neçə səhifənin çap olunduğunu tapmaq üçün mən 12-dən 2-ni çıxmalıyam. 12-dən 2-ni çıxıb üzərinə 1 gəlməliyəm ki, arada vərəqi itirməyim. 2-dən 12-ni çıxdım, üzərinə 1 gəldim. Neçə eləyəcək? 11 eləyəcək, düzdür. Aha, 11 vərəqim burada. 17 özü bir dənə vərəq olduğu üçün üzərinə gələcəm 1-i eləyəcək 12 və 21-dən 27-yə qədər olan hissəni çap etməliyəm. 27-dən 21-i çıxacam, eləyəcək 6, üzərinə 1 gələcəm, eləyəcək 7. Üstə gəlinsin, 7. Cəmi neçə vərəqdən istifadə edəsi oldum? 19 vərəqdən istifadə edəsi oldum. Deməli, neçə vərəq? Yazıram bura. 19 vərəq. Sonra baxıram, deyir ki, print on both sides. 200-lü çap et. 19 vərəqi mən 200-lü çap etsəm necə olacaq? İndi baxaq. Məsələn, bir üzdə, həm bir üzümdə çap olacaq, hər iki üzümdə çap olacaq. Düzdür. Ona görə də neçədən vərəqdən istifadə etmiş olacam? 9-u, 18-i üçün 9-unu, 1-i üçün də əlavə bir vərəq lazım olacaq. Düzdür. Deməli, cəmi 10 vərəqdən istifadə etmiş olacam. 10 vərəq. Amma indi burada baxın, deyir ki, bir üzdə neçə dənə səhifə çap olunsun? Bir üzdə 8 dənə səhifə çap olunsun. Baxıram, indi nə edəcək? Bir üzdə 8-i var, digər üzdə də... Digər üzdə də 8-i var, düzdür. Çünki 200-lü mənə istəyir. 16-sı üçün bir vərəq istifadə elədim. Aha, mənim nə qədər üzüm qaldı? 3 dənəsi qaldı. 3-ünü də bir üzdə çap etdim. Deməli, 16-sı. Cəmi burada bir vərəqdə 8-i, bu üzündə 8-i, bunun arxasında da bir dənə 8-i oldu. Deməli, 16-sı burada, 3-ü üçün də burada yer açdım. Cəmi neçə elədi? 19 səhifə, düzdür. 19 səhifə lazım idi mənə. Artıq bu 10 vərəqin üstündən xətt çəkdim. Çünki burada bu hissəyə baxandan sonra gördük. Deməli, cəmin üstündən vərəqdən istifadə elədim. 2 vərəqdən istifadə elədim. Neçə nəfər üçün mənə kopya lazımdır? 8 nəfər üçün. 2-ni vuracam. 8-ə cavab eləyəcək 16. Deməli, nə variantı olacaq? C variantı olacaq.